Həyətçi Xətai Sənət Mərkəzində həqiqətən bir neçə son ayları ilə götürsək, bir-birinin ardınca bir neçə dəfə sərgilərin, maraqlı sərgilərin şahidi olur, bu sərgilərin iştirakçısı olur və bu sərgilər bir-birini məntiqi şəkildə davam etdirir, bir-birinin ardıcıl olaraq bir-birinə əvəz edir. Bunların əncə biz akvarel müsabiqəsi və həmin müsabiqəni yekun sərgilərini seçilmiş Xətai Sənət Mərkəzi ilə birlikdə və həmin sərgilərdə seçilən bir sıra əsərlər sonradan müxtəlif rəsmi sərgilərindən müxtəlif rayonlarda, şəhər mərkəzlərində bir nümayiş etdirilmişdir. Onların bir neçəsi Azərbaycan Dövlət Rəsmi Belədiyyəsinin fonduna daxil olmuşdur. Bu gün də həmin silsilə tədbirlərdən, yəni akvarel akvarel sahəsində çalışan belə deyim, rəssamların, akvarel ilə məşğul olan ustaların yaradıcılığının inkişaf etdirilməsi, onların tanıtılması istiqamətində növbəti bir adım atılır. Və bu bizi sevindirir ki, bizim üçün olduqca maraqlıdır ki, bölgədən olan, yəni Naxçıvan Muxtar Respublikasında olan bir rəssam, Sabir Məhmədovun elə Naxçıvan Etüdləri Arxı Sərgisinin açılışını toplaşmışdır. Bu sərgi onun fərdi sərgisidir və bildiyim qədər Bakıya təşkil olunan ilk sərgisidir. Burada nümayiş olunan əsərlər, onun rəssamın 80-ə yaxın əsəri nümayiş olunur və bu əsərlər onun çoxsaylı yaradıcılığından bir yalnız bir hissədir, bütün hamısı deyil. Və Xətai Sənət Mərkəzi Azərbaycan Dövlət Rəsmi Belədiyyəsi ilə birlikdə belə bir sərginin açılması təşəbbüsünü yerinə sürmüşdür. Mədəni və Turizm Nazirliyinin dəstəyi ilə bu sərgi təşkil olunur və biz hükümlüyük ki, bu sərgi tamaşaçıların marağına səbəb olacaq. Burada var kəsb edən əsas cəhət rəssamın fərdi özünə məxsus yaradıcılıq üslubunun göstərməsidir. Məzun seçimləridir, onun ətraf gerçəkliyə orijinal bir münasibətini, qeyri-adi, qeyri-islamda çalışmasını göstərən bir sərgi, yəni əsərlər. Bu sərginin maraqlı tərəfi qısam edərdir. Naxçıvan etüdləri dedikdə, əlbəttə Naxçıvan olduqca böyük tarixi var, rəngli sənələri var. Və eyni zamanda bu Azərbaycanın ayrılmaz bir hissəsi olan təbiət ölkələri var. Naxçıvanın nemətləri, Naxçıvanın yetişdirdiyi gözəl Azərbaycan təbiətinin süpürlərinin nümunələri olan bitkilər, onların əsərlərdə canlandırılması onun yaradıcılığının əsas keyfiyyətini təşkil edir. Mən bu tədbirin təşkil olunmasında əmək keçən hər kəsə, xüsusilə Xətai Sənət Mərkəzinin rəhbəri Zahid Əvəzova təşəkkürlü bildirirəm. Sizlərin hamınızı bir daha salamlayıram. Rəssamın Mədəniyyət və Turizm Nazirliyinin Özbəkləri Evlərindən təbrik edirəm. Mən bu sərginin gedişatında sərgiyə uğurlar arzu edirəm. Şimdi bizim de burada Azərbaycan görkəmini tanınmış sənət təqvimləri isə cəbərin üstünə çəkirlər. Mən ilk öncə sözü Azərbaycan rəssamlar üzrə təqdim olmasını istəyirəm. Xalq rəssamlar hörməti Arif Əliyə təqdim edirəm. Aziz dostlar, aziz həmkarlar, artıq son illərdir idarələndiyi kimi bu sərgi salonunda akvareller grafikaya münasibət var. Öz bilirsiniz, bu Cənub Şirin ölkəsi olaraq çox rənglərə, çox yağlı boyaya, xalçalara çox üz verilir. Ancaq grafika sənətinin də öz yeri var, öyle məşhur sənətkarlar. Qeyd etməliyəm ki, akvarel sahəsində bizim çox gözəl rəssamlarımız var. Dünyasında dəyişmiş olsa, Qafar Seyfullayev var, Çingiz Əzizov var, Rusaldı, Əli Səttar Səlimov. Yəni, bunlar Azərbaycan grafikasının akvarelini o vaxt ümumistuva sərgilərində göstərirlər və onlar çox böyük qiymət alırlar. Yəni, bu sənət, akvarel sənəti çox çətin sənətdir. Bu sənətlə həmişə ömrü boyu məşğul olan rəssamlar azdır. Onlardan da biri Sabir Məhəmmədov. Yəni, niyə azdır? O müəyyən şeydən sonra çəkildən sonra yağlı boya keçirlər, yenilər, orada biraz proses başqa cürdür. Ancaq bu akvarelə işləyən adamlar, rəssamlar, onlar bilirlər ki, bu çox maraqlı sənətdir, o da hissiyatlı sənətdir. Əl hissiyatında da 2-3 hərəkətlə müəyyən bir şeylər alır. Burada da bəzi dillər az danışırla çox şey bilmək lazım akvareldə. Çox danışanda, az göstərəndə başqa şeylər alır. Mən bir Sabir Məhmişlərinə baxıram, mən Naxçıvanda onun emalatlarısı olmuşam, rəssamlarla tanış olmuşam bu işlərlə. Və çox şadam ki, ilk dəfə olaraq
salon mənim bu xətayı salon sərkəsində, çox gözəl bir salonda onun sərgisi açdım. Yəni, sərgi, fərdi sərgi nədir? Fərdi sərgi odur ki, insan emalatxana işləri çıxardır, asır, o hər bir sənət əsərinin öz taliyyə var. O da o taliyyə ilə yaşayır, artıq o müəllif olaraq müdaxilə edə bilir. Bir də özünə də qıradan baxır ki, mən bunları eləməliyəm, nəyə eləməliyəm, gələcəkdə nəyə eləməliyəm. Nisami mənim çox işgüzar adamdır, gəzir Naxçıvandadır ki, indi olanlar olur, olmayanlar da bilsin ki, çox gözəl təbiyyəti var. Onun qışı da bir başqa cürdür, payızı da bir cürdür, yayı da başqa cürdür. Yəni o mənada, Nisami mənim o gəzir ayağını hiss edirəm ki, mən də o yerlərdə olmuşam biz, dostlarımızla. Atamata gedir, o yana kesir, bütün o kütələr, Manuşaqlar mənim mənə tanışdı. Ona görə mən işgüzarlığı deyə bilmərəm, o həmiş orada var. Yəni, həvəs var. Bir can sağlığı var idi ki, o da onda hamısı birləşir. Yeni-yeni sərgilərlə, Naxçıvanda, Bakıda ya başqa yerlərdə asmağını arz edir. Təbrik edirəm. Təşəkkür edirəm. İndi də sözü Amerika İncəsən Akademi, Qarabır Sənətman, Yərsan Dövrəliyiniz, Yərsan Dövrəliyiniz. Əziz dostlar, mən düşünürəm ki, Naxçıvanda doğulub rəssam olmaq həvəsinə düşmək həm asan məsələdir, həm də çox çətin məsələdir. Asandır ona görə ki, onların dövrünün qarşısında Bəhrim bəy Kəncəli kimi döyüş edilmədir. Ancaq bu prosesin içərisində daxil olmuş, yaradılır asanlarla məhkə olanda görürsək ki, bu qədər də asan məsələ deyil. Ancaq düşünürəm ki, Sadın Məmmədovun Şəfər Tıraq Mərkəzində təşkil olan təşkil göstərir ki, Sadın Qarşıvan qoyduğu məqsədə doğru inamla səylə gözən yaradılarımızdan biridir və onun biografiyasına çalış olan bir adam səngiyə bilərəm ki, Sadın bugünkü əsərləri ilə göstərir ki, heç də haradasa məşhur bir təhsil ocağında oxumaq vacib deyil. Əslində, onun ruhunda, canında yaratmaq keşfi olmalıdır. Dünyanı başqa bir görmək, dünya naxlıq görmək sebəbə olmalıdır. Bu da mən düşünürəm ki, Sadın Ömədovun əsərlərində hər birində duyulur və düşünürəm ki, Sabirin Naxçıvan məkanından bugün Xətəsən Mərkəzində İctimaiyyətlə görüşə gəlməsi də həm bu mərkəzin, həm də Rəsul Qaviyyəsinin bircə səyinin, xeyrxalq səyinin nəticəsidir. Və mən çox arzularım ki, bu səyinlər gələcəkdə də davam etdirilsin. Çünki bölgələrimizdə istedadlı yaradılarımız çoxdur. Ona görə də mən Sabirə bu günləri, bu Bəhrim bəy Kəncəli ənənəsini akvaryumda uğurla davam etdirdiyinə görə ona çox sağ ol deyirəm. Uğurlar arzulayıram. Mən inanıram ki, Sabir çox vaxt ikinci dərəcə hesab olunan akvaryum texnikasına həqiqi mənada müasir görməkdə yeni nəfəs verməklə bu texnikanın növləcəni bir daxil edilmişdir. Ona görə da anıların kimi mən təkrarım atıram ki, yaradılır seyrabı həvəsi var. Allah ona daha sağlığı üçün ona ürəyində tutduq arzularının həyata keçməsinə imkan edir. Çox sağ olun. Üzərinizə görə təşəkkür edirəm, həqiqətən də əsərin sənətləri gedirik sənətlərindən dediyi ki, çətin bir sənətli digər başqa görürlərdə olan yaradılıqla əlaşı akvaryumda proqonda hansısa bir əsəri yaratmada idi, yəni artıq təsvir müstəvisinin üzərinə köçülmək çətin bir məsələdir. Artıq burada səhvə, ikinci sənətlərdə səhvə yol verə bilməsi, çünki birinci dəvə proqonda səhvə düzəltmək mümkün deyil. Ona görə bu rəssamdan həqiqətən də ustalıq tələb edir. Bu ustalığı biz görürük Sabir müəllimin kursağında və orada yəqin ki, ustalığın bu sözlərini deyibdir, belə sözlərini. Amma bəlkədə sizə hansısa bir salamın var, ona görə Sabir müəllimin həqiqətini görürük. Çox hörmətli insanlarımız, sənədə yaxşılarımız, insanlar işləyəcək. Hamıya minnətlərəm. Yəni, rəssam sözünü
hər oldu əsərlərimlə yaxın da çalışmışam. Sözünü çəkdim, rəsqlar gəlirəm. Özünüz baxın, bəyət verəsiniz. Biz də çalışmışız ki, bir rəssam kimi xalqımız üçün nəsə bir şey yaradır. Yani, rəssam olaraq, mən bunu üzvləyəm, istəyirəm. Bu gün çox şadam ki, belə bir gözəl bir dərəzəmizin başartıqlarına, bu əsrlərinin aşı olduğunu istimaiyyəti təqdim edəm. Ümit verəm ki, bu ananın davam elətdirəcəyəm. Daha özəl əsr yaratdım. O əsr yaratdım, çalışacaq ki, qalımıza tutunlar. Ağzı minnətlər, xoş gəlir. Bir məlumatı da nəzərinizə çatdırmaq istəyirəm. Bu sərgi 3 gün boyunca davam edəcək. Bundan sonra 3 gün sərgiyə göstərmə vaxtlanmış olmaq olar. Sərgidə nümayiş olan əsərlər həm də satış məqsədilə nümayiş olunur. Bu əsərləri kimin ürəyi istəyirsə, kim bəyənirsə alıb məmnuniyyətlə müzeyindən asa bilər. Öz ofisindən asa bilər. Bu mümkündür. Və 3 gün ərzində biz bu sərgi salonu açıq olacaq. Siz öz dəqiqiniz qonları, qonaqları, şəhərimizi sizin dəvətinizlə təşəkkür edirik, bizə şəhərlərə dəvət edib, baxa biləkdir. Hamınızda diqqətinizə görə, göz gəlməyinizə görə bir dəvət təşəkkürümüzü bildiririk. Sərgin açan ödəməlik, buyurun, feyizə olacaq. Sağ olun.